Asan İzah kanalından hər kəsə salam dostlar. Bugünkü videomuz məntiq testlərinin riyazi qanuna uyğunluqlar bölməsinə aiddir və sual işarəsinin yerinə duran ədədi tapmaq bizdən tələb olunur. Və bildirim ki, bu tip test tapşırıqlarına işə qəbul imtahanlarında və yaxud magistraturaya qəbul imtahanlarında tez-tez rast gəlinir. Və diqqətlə baxsaq, biz qanuna uyğunluğu görə bilərik. Belə ki, üst 2 xanada duran ədədlərin hasilindən 1 çıxdıqda alt xanadakı ədəd alınır. Yəni, 3-ü 5-ə vurduqda 15, 1 çıxdıqda 14, 5-i 2-yə vurduqda 10, 1 çıxdıqda 9, 2-ni 7-yə vuranda 14, 1 vahid azaldanda 13 və 7-ni 4-ə vururuq 28, 28-dən 1 çıxdıqda isə doğru cavab 27 tapmış olduq. Yəni, doğru variant D bəndi 27. Əziz dostlar, YouTube-da kanalımıza abunə olaraq, videonu bəyənərək bizə dəstək ola bilərsiniz. Həmçinin sualınız varsa, rəy bölümündə yazmağı unutmayın. Tezliklə cavablandırmağa çalışacaq. Həmçinin bizi Instagram və Facebook sosial şəbəkələrindən də izləyə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun.